idman mallarını. Deyir Türk etiksi. İstədiyi bir tapdın. Sadəcə gündüz uşaq hissəsi cızıq-cızıq bu? Ama ben bunu 19 görmüştüm. Bu olur ya. 19 metre. Fakrival ve çirən bağlı 50 manatlı bunlar aslında. Şu da 19'a. Fakrivallar da 200'lüdür. Çok. 100'lü sadəli, 100'lü yerə 200'lü. İstəyirəm aslında. Baxarım. Dəsmalar yerinə baxın, dəsmalar. Hə, deputat dəsmalar. Hər qiymətə var. Bunlar neçədir? Soruşuruq qiymətini. Düzdür, dəsmalları özbək mağazasından istəyirdim orada kiloyunu. Onda keyfiyyət. Keyfiyyəti də qeşəngdir orada. Amma bunlar da pis deyir, qeşəngdir. Qoyun idi. Hayca. Fakrivalları 200-lü. Açın üst fakrivalına da baxın da. Bir tek de. Açın da. Hı. Bu deyirəm, uçakta uyğun bir də eləbəcəkdir. Baxın, gözünə gözə. Özünüz qiymət verir. Qişəkdir. Baxın, bir üzü belədir. İki üzündə sərmək olar belə, prinsipi. Gözünə gözə edirsin. Cüllü səyli, əsr fəsqal. Hı? Hı? Ya, qardaş, elə... Qişən reklam eləyin. Adam almağa gəl. Yaxşı, süper. Reklamlar görüb gəlir. Şeydi, sırığı sıxdı deyə qəşəyindir. Yataq dəstəri neçədir? Onlar xanım, tək nəfəri 17-yə düşür, cüt nəfəri 19 manatdır. Eləqan firmasıdır, pambıqdır. Nə rəngi gedir, nə tüstüyülənir. Sadəcə firmanın reklamına görə malınızı satılır. Burada açığı var, siz rəngi çamaqlarına baxın. Çox yumuşaqdır. Hə, çox qəşəyindir. Həm rəngindən az qalıbdır ya, həm də ki, onun reklamına görə, ona görə ödürsün. Əladır. Yəni, bunlar bazarda 25-30-da satılmalıdır. Bunlar katoliks firmasıdır. Bunların tüpü 22 manatdır, tək 19. Hə, bunlar fərqlidir qiyməti. Bə, sonra Laro Grantlarımız var, print mallar. Bunlar 55-dir, baxıcın olan. Bunlar da gözəl mallar, onlar təmiz mallar. Siz getdiniz reklama birbaşa YouTube'a. Hə, xırda sırğı olmağı xoşuna gəldi də, yəni. Bu rəngi, bu rəngi, bu. Nəsə bu xoşuna gəldi mənə. Nəsə o rəngi, açıq rəng köşündə. Nəyəm, o birisi krem rəngdir. Yox, bu. Naxşı geçəkdir bunun xoşuna gəldi. O, bu rəngdir. Eyni o naxşın bir yaşılı da var, bən. İşte bu da geçək, bunu açsın, baxaq. Gəl, gəl. Naxşına baxın. Onlar da gözəldir. Siz açın, baxın rəngini. Yox, açmayın bu
Bu belə bəlkə də sıx görsən, Reyhan, bir an bunu açar. Sıx yox, o naxış imindən yoxdur, xoşlamıram. Aboyda da xoşlamıram, ideyalda da. Bildiniz necə? Bildim, bildim. Bir tonunu xoşlayıram. Siz yay yorulanlar istəyiniz, baxırız, səkdə tutunlar. Durmaz iki dənə yazılıb. Buyurun, xeyir olsun. Sağ olun. Bir dəfə yana arxası çəkdinizlər. Ədəbi, verəcəm, verəcəm. Gözüm ədəbinizi də verin. Sizdə nə qədər yəmişdik bunu? Bu yuxarısı var deyəsən. Mən o, bu nəyə çəkdiniz, tez var. Mən kola istəyirəm, mən sütləyəm. Hə? Heç bir şey var. Sınırlı mı? Nəyəcə, dönər olsa götürürük, nəyinə baxaq. Hı? Bir gün olsa başqışın mı olur? Baxın. Yəm, dönər. Onca dönür. Sən əkələrdir. Toyu? Mənə də toyu. Pizzalar 7.90-dan başlayır. Şaurma qabda. Dönər 4 manat 5 manat. İskəndər, çox tatlıdır da İskəndər. Dönərlər, toyuq dönər. İki dənə toyuq, bir dənə ət dönər. Necə? İki dənə toyuq, bir dənə ət dönər. Toyuq dönəri, kiçik orta bir olur. Mən orta. Orta. İki dənə orta. Ət dönər də ət dönər. O da orta lazım. İçməyə də nə oldu? İçməyə sən nə istəyir? Peksin, sen? Kola. Kola. İki tane kola. İki kola, bir ayda. Yok, bir iki tane kola. Evet, iki kola. Maraksız beğenir misin? Kalmayacağım. Ne götürsün? Ayran da içmirsen. Ooo. Siz de indirin. Siz de indirin. Ben şimdi üstü su alalım. Yox, indi benim istəmir, anlayın. Mən baxı, yeməklə, su içəndə, su içəndə, yeməyə qadırmaq. Mən iki sümrəm, yaxşı olardı. Thank you.
Thank you.